Rusiyanın Almazantil şirkətinin direktorunun müavini Pavel Sosinovun Türkiyənin bayraqdar TB2 puaları ilə bağlı açıqlaması geniş müzakirələrə səbəb olub. Sosinov deyib ki, döyüş meydanında Türk puaları görünən kimi məhv edilməlidir. Biz Türk pua silahları işə salınmadan hədəf almalıyıq. Əks halda şansımız yoxdur, deyə Sosinov belə deyib. Onun sözlərinə görə, Türkiyənin bayraqda pilotsuz uçuş aparatları Rusiyanın zenit raket kompleksləri üçün çox asan hədəfdir. Çünki onun sürəti çox aşağıdır və çəkisi 650 kg olduğu üçün zenit raket kompleksi tərəfindən asanlıqla vurula bilər.